Yəqin ki əl birdilər. Hə, ayrılan pulları basıb yerlər. Valeh müəllim JEK-də işləyir, JEK-in müdürüdür. Nə qədər əmsi oğlu var, xalası oğlu var. Onun evini bu dəqiqə remont elədir. Bəs dövlət tərəfindən bütçə ayrıldı bu evləri dağılmış ailələrə. Hə, qardaşlar, biz görmədik. Aliyeva Nübar Ağdam rayonu 4 yol 1 qəsəbəsi sakinidir. Vətən müharibəsi zamanı evinə ciddi ziyan dəydiyini deyən qəsəbə sakini, aidiyyatı qurumların onun evinin təmir etməməsindən şikayətçidir. Vəzifəli şəxslərin öz qohumlarının evini dövlət hesabına təmir etdirdiyini iddia edən Nübar xanım, ziyan dəymiş evinin təmir etdirilməsini istəyir. Aliyeva Nübar namaz qızı. 4 yol 1 qəsəbəsində yaşayıram. Ağdamın Şotlanı kəndindənik. Neçə illərdir çadırda da bizə hökumət çadır verib, onda yaşamışıq. Və əlavə bu evi verib, hörmətli prezidentim, Allah ona dəyməsin, sizə dəyməsin. Biz neçə illərdir bu evlərdə yaşayırıq. İndi də 44 günlük müharibədə uçub, qəlpə gəlib dəyib, qonşuya düşüb, sirkəliyib, kansanerimiz qalıb, qanımız qalıb, qaşağımız qalıb. Heç onlar prezidentimə qurban. Ev uçur, nə qədər gedirəm qəbuluna, heç saymır da bizi. Kim? İcra başçısı. Adı nədir? Vaqif Həsənov. Aha. Deyir, mavinlərinə tapşırır, onlar da heç gəlmir. Yəqin ki, əl birdilər. Ayrılan pulları basıb yerlər. Valeh müəllim JEK-də işləyir, JEK-in müdürüdür. Nə qədər əmsi oğlu var, xalası oğlu var, onun evini bu dəqiqə remont elədir. Bəs dövlət tərəfindən bütçə ayrıldı bu evləri dağılmış ailələrə. Hə, qardaşlar, biz görmədik. Bax, o boyda kondisioner qırıq-qırıqdır. Axşam gəlir, deyə ustaların nömrəsi də var bizdə. Su üstündən qırılırıq. Gəlib içini düzəldib, çölünü düzəldib. Pensiyamı elə-elə kom vermişəm ona. Ay ata, baxmırlar. Yenə də deyirəm, 40-50 toyuğumuz vardı, hamısı qəlpə düşəndə qırıldı, ördək. Onlar yenə də istəmirəm prezidentimə qurban. Yaxşı, bu hökumətimin evini içində yaşayırıq. Ata, çöldə yatırıq. Ev şaxacaq içərdən də partlayıb, çöldən də. O günü gətiribdi, o sizə çəkilişi bir dəfə elətdim. Bir dənə şey gətirib, nə bilim o, nə deyirlər, ev tikənlərə. Deyir ki, bu ev özü çox. Buna müharibə dəyməyib. Yaxşı, müharibə dəyməyib, o nə qəlpədir? Baba, bax, qəlpə dəyib, oradan düşmüşdü. Bu, uçurub döküb, ata. Bunu nə uçurub döküb? Bax, bunları nə uçurub döküb? Hələ içərini demirəm, buxlanı demirəm. Ən çox zərbə vurulan bizim evdir, bizə baxmır. Valeh müəllim bizdən düşmandır, katib də onu kimi. Ancaq düşüb öz qohumlar ayrılan pulları Valeh müəllimin əmsi oğlu, xalası oğlu, dayısı oğlu. Mənim bu bizdə prezidentimizin adamı deyilik. Prezidenti sevən bizik. Ona çapan vuran bizik, səs verən bizik. Rəhmətli atası o vaxtı məni Kamis qəzetində şəkilimi görür, məni neçə dəfə bayraq alınanda Bakıya aparım. Mən Allah ona ulu öndərmə rəhmət eləsin. Mən onları sevirəm. Prezidentimi sevirəm. Nə üçün mən, deyirsən, niyə prezidenti sevirsən? Hökumətin evidir, qoyuşsun. Niyə? Kim deyib o sözü sizə? Valeh müəllim. Harada dedisin? Nə bilim, çağırdım, gətdim, dedi ki, uçub-uçub deyə hökumətin evidir, sənin evin deyil ha. Pastayan o sözümə deyir. Gedib o tərəfdə, Rahim əlmin qonşuluğunda ev var, qaynənəsinin evidir, satdığa qoyub. Onu gedib düzəltdirib ki, o satılsın, valeyə pul verilsin. Qadan alın, baxmırlar bizə, suyumuz yoxdur. Su pulu, dəqiqədə su puluna gəlir. Suyumuzu vermirlər, zivilimizi atmırlar, ata. O əyənə dursun, ondan danışmıram. İndi gəlib çıxıbam, neçə gəlir. Bu evcə düzəlsin, ayrı heç nə istəmirəm. Ev uçur üstümüzə. Oğlum evləndirəsi ya. Alaram, 2 blok şey alaram, nədir, aboy, vurduraram. Hə, Xəqanı müəllim onun mavinidir. Gəlib evlərə qol çəkir öz başına. Bizim evə baxmayıb qol çəkib. Nə yer, nə alır, biz bilmirik. Hamının evi onun kimi. Əlbir olublar,
bir-birə qa deyirlər, bir-birə o bir söz var, bu deyirlər. Hörmətli prezidentim, bas fiyerləsəm keçirəm pulları. Xahiş edirəm, bizə kömək elə, səsimizə səs ver. Ay sana qurban olun. Sənin başın qarışıqdır, biz sana telegrama vura bilmirik, danışa bilmirik. Jurnalistlərimiz gəlir, baxır dərdimizə ki, biz nə gündəyik, evimiz uçur. Xahiş edirəm. Valeh müəllimin, Xəqanı Məcra Batçın itçiləri, mavinləri. Onların öftəsindən gəlin. Ay sağ qurban olum, ay prezidentim, ay hökumətim. Belə şey olmaz. Məndən ləcdir, mənim evim uçur, gedir, düzəltmir. Deyir ki, sənin evin öz-özünə uçur. Yəni, öz-özünə necə uça bilər ev? Gedirəm qəbuluna, mənə deyir, o dəlidir, qoyun gesin. Xahiş edirəm. Bana həkim göndərin. Görək məni yoxlasın, görək mən dəliyəm. Ömrün uçuğu gelirim. Deyir, o dəlidir, ona bəndə olmam. Xahiş edirəm, hörmətli prezidentim. Valeh müəllim satdığı evləri gəlin yoxlayın. Ay prezidentim, adam göndər. Gör nə qədər ev satıb, kim olur o evlərdə? Bakıda olur, evi burada satdıqdadır. Xahiş edirəm. Yenə də işim yoxdur. Niyə bəs bu uçuq evi düzəltmir?